axşamımız xeyir dəyərli qrup üzvləri. Bu günləri Elvin Qardaşıyandayıq. Quşlara peçat deyirik. Sabah Allah qoysa ayın 15 iyul səhər saat 8-də yarışa start verəcəyik. Elvin sənə uğurlu arzu edirik qardaş. Quşlarımızı peçat deyirik. Bir-bir qeyd alacaq. Birinci quşumuz maşallah. Boz quyruqdur. Boz quyruq. Yaxşı abi. Çox açma, çox açma. Boz quyruq balı, boynu qırmızı. İkinci quşumuz. Ağ erkək. Çin rəngi. Çinlə də rəngi var. Üçüncü quşumuz. Üçüncü quşumuz. Boynu qırmızı. Babam lələkdirdi. Leyləkli boynu qırmızı. Əbriş boynu. Lələkli əbriş boynu. Adı nədir bunun? Göyçil balı. Göyçil balı. Maya balı. Çavan balı da özü başına sarı tüklər var. Kəli balı. Maşallah. Qaya qoyurum maya. Qara qoyuruq maya çəp. Qoşa çəp. Əbriş boyun balı. Maya balı. Maya balı. Qaya Quruq erkək, boynu zirə erkək. Boynu zirə erkək. Maşallah. 8-ci quşumuz erkək. 8-ci quşdur. Badam lələk bala. Ağ badam lələk bala. Ağ badam lələk bala. Maya bala. Maya. Çilçək. Erkək baladır. Erkək bala. Hamısı cavan quşlar. Dolaq erkək. Dağ zirə. Boğaz rəhli. Rəhli boğaz. Bu da boz quyruqdur. Boz quyruqdur. Belini sürəyim olan. Belini sürəyim olan. Maya bala. Salam aleykum, hörmətli izləyicilər. Sabahınız xeyir olsun. Sizə salam. Salam, sabahınız xeyir. Maşallah olsun, Elvin qardaşın həyətindəyik. Elvin qardaşı uğurlar arzulayırıq. Belə baxmayaraq 5-6 aylı quş saxlayır. Maşallah olsun, yəni yarışa quş hazırlayıbdır. İnşallah da quşlardan gözəl saatlar görərik Allahın izniylə. Buyur qardaş. Salam, sabahınız xeyir. Mən də hamını salamlayıram. Bilirsiniz kimi bugün Bakı Göyərçin klubunun göyərçinlərini, uçuşlarını sərgiləyəcək öz göyərçinlərimizin. Bugün məndən başqa iki qardaşımız da Xaqani qardaş, bir də Bəhlul qardaş da uçuşları var. Onlara da uğurlar arzulayıram. Ürəklə istəyən saatları görsünlər inşallah. Biz də bildiyimiz kimi bir ildən azdır da, yəni quş saxlayırıq, 6-7 aydır. Yəni qismət olar nə uçar, amma ki, qışda söz vermişdim. Bilirsiniz ki, TikTokda, çəkilişlərdə ki, yəni quş uçurdacam yarış üçün. Onun üçün də inşallah bugün uçurdacam. İnşallah Allahın köməklə nə uçar, yenə qismətdir. İnşallah uğurlar arzulayırıq. Bütün qardaşlara da, diğer qardaşlara da sağ olun, əziyyət çəkirsiniz Xəzər qardaş, məzunundur, Samir qardaşdır. Valla çox əziyyət çəkirsiniz, əziyyətinizi halal edin. Allah köməkiniz olsun, halal xoşunuz olsun. İnşallah ki, start veririk. Quşlarımıza seyid quşları qaldır, inşallah ki, uğurlu olun. Bir dənə qalxdı quşumuz. Yetti dənə quşumuz qalxdı. Maşallah olsun. Ya Allah. Maşallah olsun. Yedidən quşumuza qalxıbdı. Səkiz tam 2 dəqiqə qalır. Son quşları qaldıranda saat 4-dən başlayacaq inşallah. Maşallah olsun. Diğer kuşlarını götürmüyor. Beş tane kuşumuza kalktı. Ya kuşlarımız maşallah olsun. Bakıplar.
Hansı quşlar bu yuxarıda böyle. Aşağı söylürler. Hansı quşlar bizim aşağıda olsun yavaş yavaş söylürler. Allah izniyle bunlar da. Ama yukarıda başka kuşlar da var. Yani onlar değil. Akrak uçan kuşlar da aşağıda uçan kuş orada. Uçan kuş bizim kuşlar değil. Namaz bir yerde ısır. Buradan uçan kuşlar. Kardeşler de hamısı burada değil. Kuşlar izleyirler maşallah olsun. Yarış istersizlerimizde. Allah razı olsun. Allah razı olsun. Uğurlar olsun. Uğurlar, uğurlar. Allah razı Bir saatin tamamıdır. 18:59'du. Kəsikləri buraxırıq bayrağa. Qanada bağları buraxırıq bayrağa. Quşlarımız da maşallah olsun. Hamısı yerlərini alıblar. Şükür Allah. 12 quşumuz 12-də yer alıbdır. Kuşlarımızı bıraktık bayrağı. Maşallah 12 tane kuşumuz da yukarıda dediğim gibi. İnşallah gözəl kuşlar görür Allah izniyle. Herkese uğurlar. Maşallah olsun. 12 kuşdan birinci kuşumuz ki 3 saat 13 dakikayla eniş eləmək istəyir ama hala yukarıda inşallah eniş vaxtı çəkib göstərəcəyik sizlərə. Maşallah olsun. Həqiqətən elin qardaşı halal olsun ki bu qısa müddət ərzində yaxşı quşlar yetişdiribdir. Quşlarımızın üstündən bir-bir çıxıb gəlirlər quşlar. 3-4 tane quşumuz görsənir. Hə? 4 tane bizim de bunların. Yok, kırmızı qanətdir. Bizim. Kırmızı qanət bizim deyil. Bir dənə şey bizim şəhərdən ola. Ama quş çoxdur da göydə. Maşallah olsun. Bir qırmızı qanətdir, xam. Xamdır? Ha, xamdır bir dənə şey. Maşallah olsun. 11:21. Əbrəş boyun erkəkdir bu. Əbrəş boyun erkək 11:21. Quşumuzun biri də gəlir. Bir quşumuz düşüb. Bir də bu da ağlı rəhli mayadır. Səhv eləmiriksə. İnşallah düşənə saatində deyəcəyik sizlərə Allah'ın izniyle.
11 quşdan 2 dənə quşumuz da eniş eləmək istəyirlər. 4 saat az qalır. Qarımızın ikisi düşür. Maşallah olsun. Cəmi bir dənə quşumuz düşmüşdü. Onu cəmişdi sizlər üçün. Baba da buradadır. Bir dənə quşumuz. 11 dənə quşumuzdan da ikisi düşür. Digərlər yuxarıda da 3-4 dənəsi görünür. Ay, lap yuxarıda da görünənlər vardı, iki tənəsi lap yuxarıda görünür. Maşallah olsun, yəni çox gözəl nəsədir, həqiqətən yəni, təfələrlə vurğuluyuram, maşallah olsun. Bozquyruq ilçəmiz 12-29'a düşdü. Maşallah olsun, Allah olsun. Bu düşən hansıdır bə? Lələklə ağmayadır. Lələklə ağmayadır. Maşallah, maşallah. Hay maşallah olsun. 13.30. 3 dənə quşumuz düşdü ümumi. Qaldı 9 dənə quşumuz. Maşallah olsun. Allah bərəkət diləsin. Allah bərəkət versin. 12. 47 dənə quşumuzun biri də gəlir. Maşallah. 13.51 maşallah olsun. Əla.
Quşumuzun biri də gəlir. Çilçəb. 13:22-dir. Saat. Maşallah. 13:28. Başımızın biri də gəlir 6 saat 44 dəqiqə ilə 14:44-dür. İnşallah yuxarıda da quşlarımızı görürük. 2-3 dənə yuxarıda görürük. Ya burada havada izləyir quşları. Canlı yayım da açılıbdı. Üstündə də var, üstündə var. Maşallah olsun ha, qanat vurmuş quşumuz. Maşallah, maşallah. Allah bərəkət versin. Halal olsun, maşallah qanat vurmuş. Ay maşallah. Maşallah olsun. Tüklərimiz bir oldu. Həqiqətən adama ləzzət edir. Usan quş olanda kimin nasıl olmayaq, kimin həyatında olur olsun. Mən şəxsən ləzzət edir. Maşallah. Ay maşallah. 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 14:46. Maşallah olsun. Diğer kuşlarımız da görünür. Şükür Allah. Əla deyə əla. Şöylece gelmek istiyor koş. Ay maşallah, gördün mü? Ağdı o da. Bu da ağdı ama maşallah. Ay maşallah, gördünüz eşyalar, çubu gel abi ya. Gidim yana ne var, buranın çubu gel. Bura koymasaydı, düşüze yereksiz. Ay maşallah. Bura bak. Bir yere düştü ya. Ve ondur son. Tebli. Tebli gün üniversiteyi diyor. Onda ondur dur bak. Allah'ın ağ var. Ha o gidin hemen hemen alıp. Dur ne gidin. Ben hep durma. Yaşar ağabey belli. Leysin. Allah aklıma. Maşallah olsun. 9 saatine. Buyruğu açıp düşende size buyruğum. Bak böyle. Qanatırmı quşumuz. 9 saatına 4 dəqiqə qalır. Maşallah olsun qanatırmı bura. Yanmıyor quşlar.
9 saat 4 dəqiqə var. Dəndən o dəndən qışlarsan. Dey bir dəli gəldi bura. O olacaq bu. O da onu. O da onu hələ axır. Maşallah olsun. Quş qanat vurur buraya. Maşallah. Ay maşallah olsun. 9 saat 4 dəqiqədir. Sürüquşumuz uç geniş eləyir. Ay ma yarpaq deyirəm. Ay maşallah. Maşallah olsun. Maşallah. Maşallah olsun. Gün düşür. Maşallah. Ay maşallah olsun. 9 saat 5 dəqiqə ilə düşdü. Mükəmməl, maşallah olsun. Halal olsun, halal. Şükürəm biz bir oldu, vallahi deyirəm. Maşallah olsun, quşumuzun biri də gəlir. Ay maşallah, qanat. Qanat vurmur bir şey, yorğundur quşlar, maşallah olsun. 9 saat 13 dəqiqə ilə. Ay maşallah olsun. Maşallah. Maşallah. Maşallah olsun. Maşallah. Maşallah. Ay sen dikkat edin diye kuşum. Ay maşallah. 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 17-14. 9 saat 14 dakika düştü kuşumuz. Çölce aktar gelsin. Halal olsun Seyitcan, maşallah olsun, maşallah. Buyuruz. Allah. Buyuruz. Amin, amin. Halal olsun. Ay maşallah. Buyuruz. Ne kadar oldu saat dersi? 17-14, 9 saat 14 dakika. 9 saat 14 dakika. Biri de onun üstündedir görsen. Maşallah olsun. İkisi de onunla, ikisi de lan tük gibi. Tüm kuşlar maşallah olsun, hamısı gelir. Deneye deneye görsen. Bak buyuruz. 9 saat 14 dakika ile bu dakika düşen kuş bu kuş. Bak. Bak. Bak gezemiyor. Ne gezem bir ha? Ayaklar dolu işi. Bak bu uşağın böyle eziyeti var. Hakime değil ha. Ramdar değil ben. Çıkıp gelir maşallah olsun. Allah rahmet eylesin. Onun oğluyla ben dostum. Benim de renk sazdır ha o içe bala. 10 sağda. Bakayım hadi. Az kalır olsun 10 sağda. Maşallah olsun. Ha. Ha he. Hakime değil hep ama. Hakime değil sen gülünecek. Hadi abi. Bir bala tıkayım. Bu mesela bayağı bir buna kara bu. Maşallah olsun kuş kanat var buraya bak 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 bak. Maşallah maşallah. Maşallah olsun.
Maşallah. Get yakına, get yakına. Get yakına. Maşallah olsun. Maşallah. Hadi sana tabi çileyim Aziz. Maşallah olsun. Ay maşallah. Ay maşallah. 10 sayarım. Hay maşallah. 10 sayarım. Hay maşallah. Ay maşallah. 10 sayarım. Hala oldu sana. Hay maşallah. Hay maşallah. İki saat yedi dəqiqəyle quşumuzu tapıblar, maşallah olsun. Qardaşlar bakırlar, maşallah. Yuxarıda quş yuxarıdadır, telefonu göstərə bilmirəm. Quş yuxarıdadır, göstərə bilmirəm. Göstərə bilmirəm. Gəli, gəli, va, va, va. Zeynəmən görəm. Axşamınız xeyir olsun, hörmətli. Göyərçin sevərlər, Bakı Göyərçin klubunun üzvləri, yarış iştirakçıları. Bugün ayın 15-i, iyul 2024-cü il. Elvin qardaşımızın məkanındayıq. Allah sağ olun. Elvini bu birinci dəfə yarışa qatıldığına görə və gözəl saat topladığına görə 58 saat 14 dəqiqə 9 quşun nəticəsini qeyd alırıq biz. Yəni ki, təbrik edirəm Elvin səni. Allah razı. Elvin simasında bütün qrup üzvlərimizin yaxşı nəticələrini, ağır saatlarla münasibəti ilə hər birini təbrik edirəm. Necə deyirlər, Əkbər qardaşımızın da ağır saatları nəticələri göz qabağındadır və gələcəkdə Kamal qardaşımız da Göyərçin nümayiş elətdirəcək göyə. Ondan başqa da başqa qrup üzvlərimiz də var burada. Məsələn, bizim qardaşımız buradadır, Sultan Əmoğlum. Hə. Nə demək istəyirəm? Demək istəyirəm ki, bugünkü gün çox möhtəşəm gündür. Hamımız burada quşbazlıqla bağlı seyr elədiyi quşların, necə deyirlər, uçuşunu. Sağ olsun bizim əmoğlumuz bizə çox kömək elədi, göyərçinlərimizi izlədi, göstərdi. Onun simasında da çox qonaqlarımız olub bugün Bilgəh kəndində. Bu balaca kişi də ki, ümumiyyətlə halal olsun bu balaca kişi. Bu balaca kişinin sayəsində biz maşallah olsun qəşəng dincəldik. Zövq aldıq. Bəli. Təbrik edirəm. Buyurun. Mən də sizə təşəkkür edirəm. Hamınız gəldiniz, əziyyət çəkdiniz. Allah sizə qardaşlığın, dostluğun əsik eləməsin. Çox sağ olun. Və bir şey də qeyd eləmək istəyirəm ki, bu işdə mənə kömək olan hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Əsasən də Həzrarı kişiyə, Həzrarı kişiyə öz minnətdarlığımı bildirirəm. Çox sağ olsunlar. Buyurun, bu quşların bu ərsəyə gəlməyində mənə çox köməklər olub. Allah hamısının canını sağ eləsin. Amin. Həmçinin də sizin hamınızdan Allah razı olsun. Çox sağ olun. Siz də bir ürək sözlərinizi deyiniz, çox möhtəşəm gündür, yəni ki, bizim yarışmada bugünkü gündə birinci iştirakçı o boyda saat toplayıb, birinci liderdə düzdür, Əkbər qardaş. Birinci liderdə. Hə. Hələ ki, hə, 58 saat 14 dəqiqə ilə, ardasa 9 iştirakçıdan birinci liderdə. Hə. Mən də... Bütün bizi izləyənlərə salamlayıram. Elvinə həqiqətən təbrik edirəm, ürəkdən təbrik edirəm. Çox sağ ol. Baxmayaraq ki, bir ildə göyərçin saxlayır. Yəni, həddindən artıq gözəl nəticədir. Mənim yəni, çox ürəyimiz oldu. Yəni, bu protokolda, yəqin ki, görəsiz yaxından keçəcəksən, birinci quş 3 saat yarımla başlayıb, axırıncı quş da 10 saat yarımla
geniş eləyib. 58 saat 14 dəqiqədə ümumi toplam saat və bu 9 quşun nəticəsidir. Bilirsiniz ki, biz 12 dənə quş uçurduruq, 3 dənə quşumuz geniş eləməyib, onların da ikisi, yəni 1 saat bundan əvvəl, yəni 8-ə işləmiş, 8-in yarısına qədər demək olar ki, görsəniblər. Yəni bu çox gözəl bir nəticədir. Mən elə Elvin birinci dəfə videosuna baxanda, təqdimat videosuna baxanda elə oradan bəyənmişdim. Göyərçinə olan sevgisi, yəni məsuliyyəti, hazırlanmağı, yəni bilirsiniz də bir neçə quşbazlar yəni yarışda iştirak edib heç bir nəticə olmayıb. Baxmayaraq ki, illərlə quş saxlamağına. Bəli. Amma bu adam yəni bir ildən də az müddətdir ki, bu nəticəni yəni 9 dənə iştirakçı quş uçurdub, mən də daxil. Demək olar ki, yox, elə Elvin birinci yerdədir. 58 saat 14 dəqiqə ilə bu 9 nəfərdən ən çox nəticə toplayan iştirakçıdır. İndi buradan bu yana kim uçurdacaq, nə qədər toplayacaq, əlbəttə ki, o yarışın sonunda bilinəcək. Bunun üçün mən Elvinə həm təşəkkür edirəm, yəni həvəs. Məndə məsələn, biraz da maraq atdı, biraz da yəni, necə deyim, xoşum gəldi yəni bu yarışdan, belə deyək. Bir daha təbrik edirəm. Bu nəticədə, yəni bu ilkün yaxşı yox, yaxşının yaxşısıdır. Çox sağ ol. Sağ olun, qardaş, çox sağ olun. Bat qurubunu yazmışım. Protokolumuz da yazıldı. Hesab da vuruldu. Maşallah olsun. Allah xeyir etsin. İki dənə quş, iki dənə quş.